Hazırda əməkdaşımız Səbuhi Vaqifoğlu bizimlə canlı bağlantıdadır. Salam Səbuhi, söz sizdədir. Buyurun, bizə aqrar sığortanın şərtləri barədə fermerlərimizə ətraflı məlumatları çatdırın. Salam Namiq, hər vaxtınız xeyir. Sizi və tamaşaçıları salamlayıram. Bəli, ötən ilin sonundan etibarən Azərbaycanda dövlət dəstəyi ilə aqrar sığorta mexanizmi öz fəaliyyətini davam etdirir. Hazırda aqrar sığorta fondu tərəfindən bu istiqamətdə mühüm işlər reallaşdırılır. Ümumiyyətlə, fermerlər öz məhsullarını necə sığortalaya bilərlər? Məlumat üçün bildirim ki, fermerlər bitki məhsullarını, eyni zamanda öz heyvanlarını aqrar sığorta fonduna müraciət etməklə sığortalaya bilərlər. Mövzuna daha ətraflı aqrar sığorta fondunun sədr müavini Firdovsi Ağaşırınovla davam etdirəcək. Firdovsi müavini, xoş gördük sizi. Ümumiyyətlə, tamaşaçılar üçün də maraqlıdır. Ümumiyyətlə, fermerlər öz məhsullarını sığortalamaq üçün hansı şərtlərə əməl etməlidirlər? Buyurun. Hər kəsi salamlayıram, hər vaxtınız xeyir olsun. Bildirmək istəyərdim ki, məlum olduğu kimi, Cənab Prezidentin fərmanı ilə ölkədə aqrar sığorta mexanizmi formalaşdırılmışdır və aqrar sığorta fondu təsis edilmişdir. Və aqrar sığorta fondu tərəfindən xidmətlər artıq fermerlərə, istehlakçılara təqdim olunur. Bu günləri 14 bitki məhsulunun sığortalanması mümkündür və bir yəni südlü istiqamətli heyvanların, irbunizə heyvanların sığortalanması və balıqların sığortalanması mümkündür. Bu qısa müddət ərzində aqrar sığorta fondu fəaliyyət göstərir və bu fəaliyyət dövründə fermerlərin bu sahəyə marağının kifayət qədər yüksək olduğunu görürük, müşahidə edirik. Bunu biz nədə görə bilərik? Bu günləri sığortalanmış ərazilərin ərazi olaraq 13.000 hektardan yuxarı ərazi artıq sığortalanıb. 2500 baş iri buynuzlu heyvan sığortalanıb və statistikanı təhlil edəndə görə bilirik ki, son 5 ilin statistikasında kənd təsərrüfatı sığortası üzrə sığorta haqları qat-qat artıb və bu da fermerlərin bu sahə marağının daha da yüksək olmasının göstəricisidir. Fermerlər sığortalanmaq üçün necə müraciət eləyə bilərlər və necə istifadə eləyə bilərlər? Təbii ki, fermer sığortalanmaq üçün elektron kənd təsərrüfatı informasiya sistemində mövcud olmalıdır və aqrar sığorta fonduna müraciət eləməli ki, sığortalansın. Mən qeyd etmək istəyərdim ki, fərz eləyək ki, 1 hektar taxıl ərazisini, taxıl sığortalamaq istəyirsə və həmin ərazidən 1000-1200 manatlıq bir xeyir gəlir götürəcəksə, bunun sığortalanması 7-8 manat başa gəlir fermer tərəfindən ödənilən. Burada əsasən qeyd eləmək lazımdır ki, bu günləri aqrar sığorta məhz dövlət dəstəyi ilə həyata keçirilir. 50 sığorta haqqının 50%-ni dövlət verir və 50%-ni fermer verir. Tutaq ki, 2000 manatlıq bir baş heyvanı sığortalamaq üçün nə qədər sığorta haqqı ödənilməlidir? Bu təxminən 122 manat həyat olur və bunun da 50%-ni dövlət verdiyi təqdirdə 61 manatını fermer verməlidir. Bunu da hiss etsə ödəmək imkanı yaradılır fond tərəfindən. Firdovsi müəllim, məlum olduğu kimi xüsusən bölgələrdə bir neçə yanğın hadisələri baş verir. Ümumiyyətlə, bununla bağlı istəyərdik bilək, yəni müraciətlər varmı və istənilən yanğın hadisəsinə sığorta ödəniş həyata keçirilir, yoxsa necə? Bəli, artıq qeyd etdiyim kimi qısa dövr ərzində fermerlərin bu sahəyə marağı daha yüksəkdir və öz ərazilərini eyni zamanda heyvanlarını sığortalayırlar və bu təbii ki, sığorta hadisələri də müşahidə olunur. İyun ayının sonunda artıq ilk sığorta hadisəsi üzrə sığorta ödənişi də həyata keçirildi. Təbii ki, qeyd etdiyiniz kimi yanğın hadisələri də baş verir. Yanğın hadisələri baş verdiyi zaman bizim müstəqil ekspertlər tərəfindən qiymətləndirmə həyata keçirilir. Mən qeyd etmək istəyərdim, artıq yanğın sığortalanmış ərazilər üzrə də yanğın hadisələri baş verib. Hətta dolu düşmə nəticəsində zərər dəymiş ərazilər də var. Onların da qiymətləndirildikdən sonra sığorta ödənişinin həyata keçirilməsi baş verəcəkdir. Qeyd etmək istəyərdim ki, istənilən səbəbdən baş vermiş yanğın hadisələrinə sığorta təminatı verilir və sığorta hadisəsi kimi tanınır və sığorta ödənişi almaq imkanını yaradılır. Aydın, təşəkkür edirik Firdovsi müəllim. Bəli, bir daha qeyd edirik. Aqrar sığorta, fermerlər aqrar sığorta etdirməklə öz məhsullarını zərərlərdən qoruya bilərlər. Bizlik bu qədər. Namiq, söz sizdə. Biz də təşəkkür edirik Səbuhi. Çox sağ olun. Aqrar sığorta şərtləri barədə belə ətraflı məlumat üçün sizə təşəkkür edirik.